Hediyem dediler bir aydan sonra, iki aydan sonra, üç aydan sonra. Her zaman indi de bugün de gelmiş ha. Bugün sen görebiliyorsun. Bugün meşhurluğda bana dediler ki hala seni bugün qeydiyyata salıyor. Bir yıl bundan qabaq mən növbədə olmuşam. Mənim o familim hamısı oradadır. Dedi iki aylığa göre seni növbədən vurmuşuz. Tazadan seni növbəyə salıyor. Kanalımıza müraciət edən Astara rayon sakini Raifə Bağırova bildirir ki, o, bir il bundan əvvəl rayon məşğulluğu mərkəzində malqara almaq üçün növbəyə yazılıb. Lakin ona hələ də iri buynuzlu heyvan verilməyib. Vətəndaş əlavə edir ki, 3 övladı var və heç bir yerdən gəliri yoxdur. Sosial yardım üçün müraciət etməsinə baxmayaraq ona da müsbət cavab verilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və ona yardım edilməsini xahiş edir. Heç bir yerdə işləmirəm. Heç bir yerdən də gəlirim yoxdur. Sosial yardım düzəltdirdim, düzəlmədi. Nə bilim, son kod istədilər, bəzi sənətlər istədilər, düzəlmədi. Gedim işə girməyə istədim, işə də götür, növbədəyəm bir ildir, işim də alınmadı. Məşğulluqda bəs malqara növbəsinə dayandım ki, mən də təsərrüfatla məşğul olum, inək saxlayım, balalarımı dolandırım. Onu da bir ildir növbədəyəm. İki aylıq məni pandemiyaya görə əmrə vurdular. Oradan da növbədən kənar məni axdılar qırağa. Mən indi şikayətim onunla ibarətdir ki, bu, mən bir il növbəsində idim, inək növbəsində mən inək növbəmi vermədilər. Dedilər ki, ala bir il keçsin, sonra verəcək. Sonra da bir iki aylık əmrə vurdular pandemiyaya görə. Onda bir ayın pulunu aldım, bir ayın almadım. 190 mat da mənə düşmədi. Heç bir yerdə də işləmiyəm, sosial yardım da almıram. Bəs mənim 3 dənə evladım var, mən necə yaşayım? Necə dolanım? Qaz xəttim yox, suyum yox. Evdə şəraitsiz bir yerdə 3 evladla yaşayacağım. Heç bir kömək eləyənim yoxdur. Xahiş eləyəm məni nəzərə alıb. Mənim bu şikayətimə düzgün baxın. Bu Astarada düzgün işləmirlər. Gedirsən, yönəldirlər bu tarafa, o tarafa baxmırlar işə. Fikirləşmirlər ki, evdə uşaq var. Uşaq yoxdur, bilmir. Uşaq deyir, gətir, geyim. Az yaşlı uşaqdırlar, məktəbdə uşaqdırlar. Geyimləri var, yeməkləri var. Haradan gətirin mən? Yoldaş bilirsin. Xahiş eləyəm, bu Astaraya bir komissiya göndərin. Astarada rüşvətxurluqla məşğuldurlar. Malqara pul alırlar, malqara verirlər. Pul alırlar cəmaatdan, malqara verirlər. Mənim növbəm çatanda mənim növbəmə vermədilər mənim inəyimi. Başqalarına verdilər, pulla verdilər. İnəkləri pulla satdılar. Ki, sosial yardıma vergilərə getdim, mənim son kodumu. Pay torpağım var. Mən pay torpağı mənim gərək əlimdə pul olsun ki, pay torpağı mən əkim. Pay torpağı mən nəylə əkim? Gərək bir yerdən alacağım olsun ki, mən gedim bir kartopdan, bir şeydən zaten alım, əkim oradan. Artırım. Dediyəm, deyilər bir aydan sonra, iki aydan sonra, üç aydan sonra. Hər zaman indi də, bugün də gelmişəm. Bugün sən görə biləsin. Bugün məşhurluqda mənə dedilər ki, hala səni bugün qeydiyyata salırıq. Bir il bundan qabaq mən növbədə olmuşam. Mənim o familim hamısı oradadır. Dedi iki aylığa görə səni növbədən vurmuşuq. Tazadan səni növbəyə salırıq. İki ayın pulunda mən düzgün almadım. Bir ayın pulunu almışam. Bir ayın pulunda vermədilər mənə. Xahiş eləyəm, mənə ya sosial yardım verin. Mənim uşaqlarıma görə ya mənə sosial yardım verin. Ya məni işə götürsünlər, işləyim. Ya da mənə özünə məşğulluqda mənə malqara versinlər. Məşğulluqla, malqara ilə məşğul olur.